Xoş gördük hər kəsi, xoş gördük Orxan Games-in sadiq izləyiciləri və dəyərli dostlar. Bu günləri gördüyünüz kimi Candy xəritəsində oynayacağam və görək başımıza nə işlər gələcək. Bu izini götürdüm. Pis deyil, işimizə yarayar. Tələsməyək. Şopuna mənə baxır. Oba, mənə baxır o. Qəşəng. Afrikalar sevirəm dostlar, Afrikalar sevirəm. Tələsməyək. Bir dənə Afrika öldürmüşü, bir dənə də şopuna. Bəli dostlar, bunu qoy. Xosunba eləyək. Görək nəyi var? Heç nə. Düşən kimi Afrika olub qalıb orada. Çox qəribə yerdir ya bura. İlk dəfə deyəsən gəlirəm bura mən. Bura gəlməmişəm heç vaxt. Oba, kar. Bax buna varam. M16 və kar. Möhtəşəm ikili. Möhtəşəm ikili dostlar. İki kilimiz var. Yavaş-yavaş buradan getməyə fikirləşirəm dostlar. Alana tərəf. Yavaş-yavaş yollanırıq alana tərəf, dostlar. Ha? Afrika, yenə Afrika? Yenə Afrika? Ha, şopana? Ha? Oyuna girmişsiniz, oynayın da, şopanalar. Olmadı ki sizin ki. Verirsiniz, mənə bələş killər verirsiniz, axı, türklər demişkən. Gedirik, dostlar, yavaş-yavaş. Ha? Ooo, caddiyə bax şopbana da. Qəşəng. Super, həqiqətən. Bu kilini gözəl öldürdüm. Tələsməyə. Hey. Kaskı 3-dü ya, haradan tapıb 3 kaskıyı? Yavaş-yavaş gedirik. Görək başımıza nə... Aha, aha. Aha. Gəldim, səbirli ol. Saxlayaq burada. Tələsməyək. Və yavaş-yavaş bunu da həll edin. Oy! Oo! Bir şey qalmamışdır, aşırdmağa mənə. Dostum, aşırdmışdım mənə. Bəxtim gətirdi. Nəyin var, nəyin yoxdur. 4x-i ver mənə. Əlasan. Tələsməyək bir dənə. 4-ü qoyaq buna. Əgər karla vurmağı düşünsəydim, öləcəkdim. Win almağa çalışacağım. 2 dənə də şərət şüşəyim var. Alana girib onları da atacağım dostlar. Gedin yavaş-yavaş. Xizəyimi götürüm dostlar, gedim. Aha, maşın. Burada maşın var imiş. Qəşəng. Maşınla gedək dostlar. Daha tez gedərik. Başqa maşını axtarırdım, tapmırdım. Ama bir dənə də burada var. Ama qu qalıb. Bizə lazımdır alana girək. Buraları mən sevirəm də. Belə səs-küy eləyəndə mən sevirəm də süsü. Ha? Ay, səni şopbana. Bir dənə də şarət şüşəyə götürdük dostlar. Mənə ünqrişka oynayır bu. Mənə şopbanalıq eləyir bu. Çıx balkona. Çıx balkona da. Vaxt gedir axı, şopbana. Bəli, bax buna varam. Hoppa, 3 dənə şərait fiyəmiz var artıq. Bəli, ikisi belə, biri də üstündə olur. Çox gözəl dostlar. Aha, 9-cu kilimiz də gəldi. Bu haradan gəldi 9-cu kil? Çox maraqlıdır. Və girək alanı ataq dostlar, deməli. Məncə burada atmaq olar. Biri. İkisi. Üç dənə işarət şey dostlar. Hə, indi olacaq. Aha, birini atdılar qabaqdan. Birini də qabaqdan atdılar, evi yox. Biz öz işarət şeylərimizi götürək. Və ondan sonra gedək dostlar. Artıq buralar qarışacaq. Çünki üç dənə də abudla işarət şey atmışam. Gək görək. Gətir görək nəyin var, nəyin yoxdur. Tez gətir birə, tez. Ora atmamışam axı mən bunu. Niyə ora tullayırsan? Bu biri. Yəqin ki, üçündən bir dənə AVM verər. Bəli, hələ birinci də verdi, çox gözəl. Bunun yerinə AVM-i götürdük, bunun da yerinə AVM-ni götürdük. So. Görə bir dənə 8x ver mənə. Groza da verdi indi bu dəfə. Bu dəfə Groza verdi dostlar.
Ha, ağ geyim daha məntiqlidir. Bir ara getdi mən. Yenə fırlatdın ha. Yenə mənə fırlatdın. Bir ara getdi bunu. Drobumun bir an hara getdi? 3 dənə atmışdım axı. Bunu yemişəm. Drobum hara getdi? Görürsünüzsə dostlar, bəlkə mən görmürəm. Gördünüzsə şərhlərdə yazın. 3 drop, 3 fişəng yatdım, 2 drop gəldi. Çox maraqlıdır. Yox, yetərlidir dostlar məncə bu. Yəni artıq heç nə lazım deyil. Bunları ataq yerə. Bunu da ataq yerə. Qəşəng. Aha, biri gəlir. Qoy gəlsin, qoy gəlsin. Yəni 8x versiyadım pis olmazdı da. Burada baxaq. Şampanya bax ya. Mənə şey gəldi. Taktika gəlir. Bütün hər yerə gəzdim, yoxdur. O itib mənlə gizlənpaç oynamağına bax elə bunu. Yox, ha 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 ada bax günən dostlar. Hara getdin ay ha ha ha. Bəli dostlar, girək alana. 8 nəfər qaldı. Heç tələsməyə ehtiyac yoxdur. Girək alana və bunu vinə çevirək dostlar. 11 kill düzdür, belə bol kill olmadı, amma yenə də yaxşı bir oyun bizi oldu. Məncə pis oyun olmadı. Və burada bir dənə drop var, onu da yeyək. Alan üstü. Qaçıram. Necə girim içəri mən? Mənim barmağına dolu bir. Ha? Orada əli çıxdı. Nə var? Əli çıxır. Səbirim çatmadı sənə gə oynamağa, bəssi də. Risk almaq istəmirəm, oyunun axırıdır. Onda drop var idi, dropu yeyək də. Drop çox yöndəmsiz yerə düşüb. Görürəm, ona baba, sağda fikir verin. Sağda, aaa, qaç. So, coverlı yerdə yəmişə. Uy, buradan gəl ölgünən həqiqətən çox pis olardı. Burada deyəmiz. A, vururlar ya ona. Onu vururlar. Kim? Onu kimsə vurur dostlar. Qəşəy də vurur. Gedib onu vuranı vuracam. Həh. Tələsməyək. Bu şop bana. Aa. Qəşəng oynadım həqiqətən də. Birinci o şop... Ooo, nələr var, nələr. Bunda nələr var imiş, qlavn imiş dostlar. Buranın qlavnısı imiş o. Susturucunu qoyar, susturucun var imiş həmən. 62 dənə AVM gülləsi, bu nə? 15 kilimiz var, normal dostlar. Biləm ki, dostlarımız deyəcək ki, az kildi, amma 15 kil böyük bir şeydir. Yəni, indi bir dəqiqə hal-hazırdakı vəziyyətdə. Deyəsən, gördüm birin. Oynayacam buna. Ağğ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 
bala olacaq, ona görə atmayıdım. Yedi məndən. Çox qəşəng irəliyirik elə ki. Aha. Alandayıq, alandayıq. Problem yoxdur. Onu buraxmayacam bu yana. Su. Onu buraxmayacam. O bədbaxt oldu orada. Aman aman. Bir dənə gidi. Tələsməyək. Onu həyəcanlandıracam. Qəşəngdir. Yelək də getdi.
Yəni papaq da getdi. Artıq uje artıq bu dəfə öləcəksən. Göstərməyəcəksən öləcəksən. Yəni bax, məsləhət səndir. Göstər. Yo, bu tərəfdən çıxa bilməz, alan dolub. Ancaq bu tərəfdən çıxa bilərsən. Çıx. Bəlkə də buradan çıxıb yəki. Deyəcək yəni, yoxam. Saç boş qaldım e. Alan səni vuracaq e bala. Sən niyə belə əziyyət çəkirsən ki? Satdı mənə. Bir dənə at, bir dənə at, bir dənə at. Ax, niyə axı, niyə? Bu dəfə yeyəcəksən. Ya sən çox oldun üçün. Sən çox oldun üçün. Girdi sizə. Aha. Aha, aha. Aha. Sazam. Qəşəng bir oyun. Gözəl bir win. Bax budur. Winner, winner, chicken dinner. Bəli, möhtəşəm bir oyun oldu dostlar. Gördüyünüz kimi. Bəli dostlar, bax belə maraqlı bir oyunumuz oldu və sonda sizlərə bir şey göstərmək istəyirəm və bunu sadəcə bəzi şərhlər bildirən dostlarımıza göstərirəm. Hər şeyi açıqlıq gətirmək üçün göstərim dostlar. Sonda bir balaca açıqlama vermək istəyirəm. Bəzi insanlar yazırlar ki, sən Avropada oynamırsan və başqa serverlərə qoyub oynayırsan. Və bunu sizlərə tam şəkildə göstərim. Gördüyünüz kimi, indi sonuncu oyunum 16 killə. Bax, win aldım gördüyünüz kimi. Və ondan qabaq 2 killə öldüm. Baxın, 9 killə öldüm. Gördüyünüz kimi, hər dəfə video alınmır. Və hamısında da gördüyünüz kimi sonuncu Avropadır. Və xahiş edirəm, elə şərhlər yazmayın. Baxın, aşağı da düşürdüm. Gördüyünüz kimi, baxın, Avropa, Avropa. Bütün oyunlarda Avropa görəcəksiniz. Və xahiş edirəm, belə fikirlər yazıb insanı həvəsdən salmayın. #2 pinglə, görürsünüz, Avropada oynayanda #2 90 arası ping olur. Əgər ki, başqa serverlərdə oynayanda bütün videolara aid edirəm bunu, dostlar. Gördüyünüz kimi, başqa-başqa, baxın, Orta Doğuda 109, #1. Gördüyünüz kimi, baxın, başqa yerlərdə də an azı #2-dir və Avropada, dostlar. Bütün videolara baxın, hamısında #90 arası mənim pingim olur. Xahiş edirəm, elə fikirlər yazıb insanı həvəsdən salmayın. Və mən də çalışıram ki, daha yaxşı videolar çəkim və Azərbaycanda da oyun kanalı olaraq çalışaq. Azərbaycan insanı da öz millətimizdən olan kanallara baxıb feyziyab olsun, dostlar. İndi bacardığımız budur, bunu çalışırıq edirik, dostlar. İnşallah böyüyərik və daha yaxşı, daha kaliteli, səviyyəli videolar çəkməyə çalışarıq. Sizlərin dəstəyi ilə var olun, sizləri çox sevirəm. Özünüzdən müğayət olun, dostlar. Bir daha söyləyirəm, facecamın altında ping dəyərlərinə hər zaman baxa bilərsiniz. Görəcəksiniz ki, #90 arası mənim ping dəyərlərim olur. Özünüzdən müğayət olun, gələn videolarda görüşərik, dostlar.